Bir daha her birinize hoş geldiniz diyerek ve ilk çıkışımız olan hürmetli Babek Bey ellerini mikrofona davet ediyoruz. Buyurun Sayın Babek Bey. Ben baylara, hanımlara selam arz edirəm, çok teşekkür edirəm ki, hususən Durna cəmiyyətində ki, bu toplumu yaradıb və mənə bu imkan verib ki, düyün fikirlərimi sizinlə paylaşam. Mən fikir edirəm ki, Milli Hükumətin Güney Azərbaycanda yaranması çox bir əhəmiyyətli məsələdir. Buna müxtəlif aspektlərdən, cəhətlərdən araşdırmaq ola bilər. Mən bir gün sizə istəyirəm, fəqət bir nüqtənin ətrafında fikrimi sizinlə paylaşam. O da bundan ibarətdir ki, milli hükumət bizə hansı dərsi verir? Bütün tarix ancaq fakt deyil, həm də dərsdir. Bir məşhur söz var, deyərlər, o millət ki, tarixdən dərs almasa, tarixin tikrarına məhkumdur. Bütün tarixin həm müsbət cəhəti var, həm mənfi cəhəti var. Tarixi araşdırıb ondan dərs almaq ondan ibarətdir ki, biz o müsbət cəhətlərini saxlayıb, amma onun acı cəhətləri yenidən tikrar olmayan. Mən fikir edirəm, mən özüm öz xəlbətimdə oturub fikirləşəndə milli hükumətimizə, mən görürəm ki, milli hükumət informasiyaya həddən artıq əhəmiyyət verildi. Niyə? Elə istəyirəm, bunun ətrafında bizə də danışam. Siz özünüz bildiyiniz kimi, tamam milli mücadilələrdə hər eləməz Azərbaycanın tarixini oxuruq ya başqa millətlərin, biz üç termi çox görürük. Bir haqq məsələsidir. Eşidirik deyilə, təbii həq, insanı həq, iqtisadi həq, siyasi həq. Bu kələməni çox eşidirik. İkinci məsələ qudrət məsələsidir. Üçüncü, informasiya. Bunların üçünün bir-birindən yaxın bağlantısı var. Bunlar üçü bir-birindən məna verirlər. Həqdən danışanda mənzurumuz və məqsədimiz nədir? Həqdən fəlsəfi görüşlərdə, çeşitli dinlərdə, çeşitli ideolojilərdə müxtəlif düşüncələr var. Amma bir gün irtibat texnolojisinin inkişafı dünyanı çevirib bir balaca demək ola bilər şəhərə ya kəndə milli məhəlli normalar bir-birin üstündə təsir bıraxırlar və qlobal normalar, o milli məhəlli normaların, ideolojik normaların, fəlsəfi düşüncələrin yerini alır. Bir gün biz həqdən danışanda, xüsusən siyasi, iqtisadi və mədəni həqlərdən biz görürük bu həqlər özün BMT-nin müqavilə namələrində, onun verdiyi bəyanatda və həmçinin insan usullarının çərçivəsində özləri nişan verir. Biz ona istinad eləmədən dünya ictimaiyyəti, xüsusən mütərəqqi insanlar özlərini istəyirlər həqli ya həqsiz göstərir. Amma burada diqqət edəməliyik ki, həq ancaq bir əxlaq konusu deyil. Əgər biz istəyirik həqqimizə maddi don girdirək, ona dalında gələk qudrət ola. Qudrət, qudrətdən danışanda mənzur siyasi qudrətdir, mənzur iqtisadi qudrətdir və hərbi gücdir. Elə milli hükumətimizdə də diqqət edəsəz, ancaq həqqi çevirməmişdirlər bir əxlaqı konuya. Bəlkə istəyirlər bu həqqin dalında Azərbaycan millətinə dayanmaqla ona uyğun bir güc yaranır. Əlbəttə, həqqin bağlantısı qudrət ilə həmişə fəlsəfədə onun barəsində çoxlu mübahisələr olub. Müasir dövrdə o zamandan ki, hüquq elmi, bir müstəqil elmi kimi yarandı, hüquqda indi də çox bəhs olur ki, həqqin qudrət ilə nə ilgisi var, nə irtibatı var. Gələ də bundan da məsələ geçsək bu yüzə, burada bu sual qabağa gəlir ki, informasiyanın nə bağlantısı var həqq və qudrət ilə. Biz həqdən danışanda sosial həqlərimizdən, iqtisadi həqlərimizdən, siyasi həqlərimizdən gələk bilgimiz olar. Bilək nə istəyirik, nə üçün mücadilə aparırıq. Bunu bizə informasiya verir.
inform, her tüm cenneti anadan dünyaya gelen öz haklarıyla tanıştı. Elə adamlar var, adı təhsilatları da var. Elə bizim bu Cüneyi Azərbaycanda öz milli haklarıyla icalardır. Həz informasiyadır, vasitəsində biz haklarımızı tanırıq. Gənə də informasiyadır, bu imkanı yaradır ki, biz haklarımıza çatmaq üçün bu potansiyel, bu qabiliyyət ola təşkilat yaradaq, hükumət yaradaq və öz haklarımıza yetişək. Siz əgər diqqət edəsəz milli hükumətin təcrübəsinə, görürük ki, bu amillərdən çox düzgün formada faydalanırlar. Məsələn, bizim milli ümumi lider Seyid Cəfər Pişəvəri dövlət başqanı olmamışdan qabaq çeşitli qazetələrdə məqalə yazırdı, tənqidi fikrin kütlənin içində yayıldı. Hətta onun baş katibi olmağı ilə Acil adında qazet İranda geniş formada yayılırdı. Gələn əgər diqqət edəsəz, milli hükumət yaranandan sonra bunlar əsli gücün qoyurlar informasiyaya. Yəni birinci dəfə radio stansiyası yaranır, universitə yaranır, kitablar çox geniş formada bizim ana dildə kitab yayılır, qazetələr çıxır. Niyə? Bunlar çox düzgün başa düşmüşdürlər ki, kütlənin ehtiyacı var bilgiyə. Ona xatib bir əgər məndən soruşası ki, milli hükumətin bir gün bizim milli mücadiləmizdə bizə mesajı nə ola bilər? Mənim nəzərim o, ondan ibarətdir ki, biz bu informasiyaya üstünlük verməliyik. Bizim güclü informasiya vasitələrimiz olmaq. Gələ də siz bu bizim milli hükumət yaranandan sonra baxsanız bizim düşmənlərimizə, o zamanki xarici əcnəbi qüvvələr həmlə edirlər, birinci bizim kitabları yandırırlar, universitəni bağlırlar, radio istansiyasını bağlırlar, milyonlar, bəlkə də milyardlar qolar xəştənir ki, bizə bir qondarma kimlik yaradır. Bir gün tamam təcrübələr nişan verir ki, informasiya monopol götürməz. Xüsusən irtibat texnologiyasının inkişafı bizim əlimizi açıq qoyub ki, əlaqəmizi, bağlantımızı öz millətimizlə hifz edəyək. Xüsusən satelit texnologiyası, internet. Bugün mən fəqat sözümə bundan son verirəm söhbətlərimə. İnformasiya bizim milli mücadilədə hətta artıq əhəmiyyət daşır. Təbii ki, bizi sevməyənlər, bizim düşmənlərimiz çalışırlar. Bu imkanlardan istifadə edib kütlənin içində fikir ixtişaşı salalar. Və bizim öz içimizdən problem yaradır. Mən bu qədər, mən gənə də təşəkkür edirəm xüsusən bunların cümənindən ki, mənə bu imkanı verdilər, bir gün fikirlərimi sizlərə paylaşam. Çox sağ olun.